Məsləhətlərə əməl edin, onda həkimlərin köməyinə də ehtiyacınız olmaz. Yay yaxınlaşdıqca çimərlik mövsümü gündəmə gəlir bilirsiniz. Mövsümlə əlaqədar həkimlərə ehtiyacı olanların da sayı artır. Bəziləri o qədər sevincəy olur ki, günəş vannalarını artıqlaması ilə qəbul edir, sonradan bunun acısını çəkmək məcburiyyətində qalırlar. Və daha nələr? Bu məcburiyyətlə üz-üzə qalmasınlar deyə nələrə fikir verməlidirlər? Artıq bu haqda sıradakı reportajda. Qarşıdan qızmar yay günləri gəlir. Dəniz sahili, isti göl, qızmar günəş. Hər kəs dənizə gedib yayın dadını çıxarmağa və bədəninin rəngini dəyişməyə cəhd göstərir. Amma günəş vannalarının qəbulu zamanı diqqətli olmalı məqamlar var. Rəmin Qocayev deyir, günəş vannalarını kölgədə belə almaq mümkündür. Günəş vannasının qəbulu 3-5 dəqiqə ilə başlamalı, 15 dəqiqəyə qədər artırılmalıdır. Həmçinin gündüz 12-dən 4-ə qədər günəş şüalarının altında qalmaq məsləhət deyil. Bu qaydalara riayət edilməməsi bir sıra xəstəliklərə səbəb olur. Dərsində problemi olan, müxtəlif dispasifik nevrusları olan, yəni xalları olan, özündə irsi olaraq meyilli olan, dərsi quru olan, həddən artıq rəngi ağ olan insanlar üçün problem törədir ki, burada aiddir fotodermatoz, dərinin deməli, yanması deyək, belə qısaca şəkildə və bundan başqa digər xalların, digər bir hər hansı bir deməli, çəhrə rəngdə olan xalların həddən çox insan reaksiyası melanoma deyilən xəstəliyin əmələ gəlməsi üçün şərait yarada bilər. Bu tip xəstəliklərə isə daha çox süni qaralma zamanı məruz qalınır. Dünyada hər il 100 milyonlarla insan salyarı qəbul edir ki, bu da onları birbaşa xərçin riski ilə üz-üzə qoyur. Artıq Ümumdünya Səhiyyə Təşkilatı süni ultrabənövşəyi şüaların qəbulu nəticəsində bədxasəli şişlərin yaranma ehtimalının siqaret və alkoqollu içkilərin qəbul edənlərlə bərabər səviyyədə olduğunu deyir. Dünyada hər il 145 minədək salyari istifadəçisi dəri xərçənginə müptəla olur. Hər gün salyarı qəbul edən adamlar tanıyırıq. Bu çox həddindən artıq zərərlidir. Hər hansı bir daxili kroniki xəstəlik varsa, o çox güclənəcək. Salyari salonlarına girirsinizsə, mütləq o salyarının aparatlarının hansı ildə, hansı firmaya aid olduğunu bilməyiniz çox önəmlidir. Çünki bu salyarların lampaları çox önəmlidir. Yəni biz o lampaların vaxtı-vaxtında dəyişdirilməsi, nə zaman, nə qədər. Yəni bu sənədləri tələb etmək haqqınızdır. Hazırda salyaridən bütün dünyada, əsasən də Şimali Avropa və Amerika Birləşmiş Ştatlarında daha geniş istifadə edilir. Salyari vannalarından ilk dəfə idmançılar istifadə edib. Çünki salyari insan dərisində D vitamini yaratmaqla yanaşı, orqanizmdə immuniteti də artırır. İdmançılar da bədənlərinin güclü olması üçün bu üsula tez-tez müraciət ediblər. Adi insanlar arasında ilk dəfə bundan 1980-ci ildə amerikalılar istifadə edib. 2004-cü ildə salyariyə marağın artdığını və hətta az yaşlıların da bundan geniş istifadə etdiyini görən Amerika dövləti 20 yaşına qədər müştərilərin istifadəsinə qadağa qoyub. Almaniya parlamenti isə 18 yaşından kiçik şəxslərin salyari qəbul etməsini qadağan edib. Ümumiyyətlə, hamilə qadınlara, körpəsinə süd verən analara, gözündə, ürəyində, dərisində, qanında, ciyərində problem olan adamlara, onkoloji xəstələrə salyaridən uzaq durmaq tövsiyə edilir. Ən əsası, salyaridən ancaq 20 yaşından sonra həkim nəzarətində istifadə etmək məsləhət görülür.